Şayeva Gənirə. Hörmətli sədr, hörmətli millət vəkilləri, təbii ki, bugün çox önəmli bir qanun layihəsini müzakirə edirik, çünki söhbət əhalimizin təxminən 5%-dən çox hissəsini əhatə edən və sosial müdafiəyə daha çox ehtiyacı olan təbəqədən gedir və onların hüquqlarının daha yaxşı müdafiəsi istiqamətində ölkəmizin rəhbəri, cənab prezidentin rəhbərliyi altında görülən işlərin bu davamıdır ki, bu işlər daha da sürətlənməlidir. Mən konseptual olaraq bu layihəni dəstəkləyərək bəzi məsələlərlə bağlı da fikirlərimi söyləyəcəm və bu təkliflərin də diqqətə alınmasını xahiş edəcəm. Birincisi, əlillərlə bağlı ən vacib məsələlərdən biri onların təhsil hüquqları ilə bağlı məsələdir. Çünki əlillərin istəyir ali təhsil, istəyir peşə təhsili ala bilməsi imkanlarının genişləndirilməsi onların həyatlarının xilası istiqamətində ən vacib məsələlərdən biridir. Amma hamımız etiraf etməliyik ki, ümumi imtihan sistemi vasitəsilə əlillər imtihan verir və təbii ki, onlar tam sağlam insanlar qədər bəzən ali məktəblərdə o balları toplaya bilmirlər və bir çoxları nəzərə alsaq ki, dövlətdə ali təhsil belə deyək, imkanları yarısı pulludur, pullu təhsildir dövlət ali təhsil müəssisələrində. Onlar pullu təhsilə düşürlər və bir çoxları belə deyək, rüsumu ödəməkdən, o vəsaiti ödəməkdə çətinlik çəkirlər. Çox yaxşı olar ki, əlillərimiz əgər dövlət universitetlərini qazanırlarsa, onların pulsuz ali təhsil ala bilməsi, pulsuz bu təhsil ala bilməsi imkanlarını tam nəzərdən keçirək ki, bu əslində əlillərin təhsilə cəlb edilməsi istiqamətində çox önəmli bir stimul ola bilərdi. Digər bir məsələ, əsas vurgulanan bir məsələ əlillərin işlə təminatı sahəsindəki məsələlərdir. Hörmətli Natiq müəllim, Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi rəsmiləri buradadır. Əslində, bəlkə də sənəddə bir az bu məsələyə daha konkret yer verilməsi lazımdır. Çünki bununla bağlı bundan öncəki qanunvericiliklərdə də məsələlər konkret öz həllini tapsa da, ən ciddi məsələlərdən biri bundan ibarət idi ki, kvotalar yerinə yetirilmirdi. Yəni, əlillərin işlə təminatı sahəsindəki kvotalar yerinə yetirilmirdi və bu ən ciddi problemlərdən biriydi. Bu kvotaların yerinə yetirilməsinə nəzarət, yerinə yetirilməməsi istiqamətində qurumların üzərinə düşən vəzifələr və s. Bu məsələlərə bəlkə daha çox diqqət artıraq. Çünki əmək hüquqları, işlə təminat hüquqlarında ən böyük sıxıntılardan biri bu sahədə idi və mən qanunu da oxudum və hesab edirəm ki, burada bəzi məsələləri daha da ciddi şəkildə qoymaq əlillərin işlə təminatında vacibdir. Digər bir məsələ burada vurgulandı da, mən indi maddə ilə ikinci oxunuş müzakirə olunanda da bu məsələni söyləyəcəm, amma indi təxminən bir qısa söyləyərək bunu keçmək istəyirəm. Yəni, nəqliyyat vasitələrində çox ciddi sıxıntılarımız var. Burada Fazil müəllim də söylədi, metro nəqliyyatı ki, çox önəmli bir nəqliyyat vasitəsidir, istəyir avtobuslarda və s. Ümumiyyətlə, əlillərin nəqliyyatdan istifadəsində problemlər var. Amma qanunumuzda bu təklifi niyə vermək istəyirəm? Qanunda gedir ki, müvafiq icra hakimiyyəti orqanları əlilliyi olan şəxslərin istifadəsi üçün bu müəssisələrdə ağlabatan uyğunlaşdırılır. Yəni, ağlabatan uyğunlaşdırılma sözü məncə ümumiyyətlə doğru yanaşma deyil. Ağlabatan necədir? Hər müəssisə, hər nəqliyyat vasitəsi, ona sahibliyə edən şəxs elə ağlına necə gəlirsə, ağlına necə batırsa bunu uyğunlaşdıra bilməz. Axı, bunun bir standartı var və qanun layihəsində indi mən burada sədr də söylədi ki, maddə-maddə söyləyər, ancaq məncə bir 14-cü maddiyə baxmaq lazımdır. Müəssisələr, nəqliyyat vasitələri ağlabatan uyğunlaşdırır ifadəsi də doğru deyil. Bu yanaşma konkretləşməlidir, bunun standartları var və bu standartlardan çıxış eləməliyik. Bir də ən vacib məsələ məlumat almaq hüquqları. Bu məsələ konseptual olaraq yoxdur, çox toxunulmur. Marifləndirmə hüquqları ilə bağlı məsələlər var. Amma məlumat almaqda sıxıntılar var. Məsələn, eşitmə
əlilliyi olan insanların ən çox müraciətləri nədir? Onlar demək olar ki, dövlət bu hüquqları var, amma istifadə edə bilmirlər. Onların televiziyalarda, dövlət büdcəsindən maliyyələşən televiziyalardan belə məlumat alması üçün heç bir imkanlar yaradılmır. Yəni, bu insanlar var ki, bir qrup əlilliyi olan insanlar bundan demək olar ki, tamamilə məhrumdular. Ona görə bu məlumat alma hüququ ilə bağlı məsələyə diqqət edək və bir də Qarabağ müharibəsi əlilləri ilə bağlı bəzi məsələ. Sağ ol.